Hörmətli Amazon izləyiciləri, hər kəsə salamlayıram. Bu günlərim mən istəyirəm sizə Almaniyada 41-45-ci ildə baş verən bəzi tarixi hadisələr var. Onlar haqqında sizə məlumat verəyəm. Deməli, yol üstü Mən istəyirəm sizə bu Burda olan təmizliyi haqqında da məlumat verim. Öncəki videolarımda qeyd etmişdim. Burda da qeyd eləyirəm. Yəni hər bir qapıda, bağda, bağçada heç bir şey yoxdur. Bu yollar tərziimiz. Təmizliyi Hörmət burada bizim üçün təəccüblü deyil. Məsələn, götürək belə bir şey. Bu nə üçündür? Bu e, kimki it gəzdirir, o itlər üçündür. Bax, məsələn, belə bir kağızlar da qoyulub bura. Deməli, burada kağızı çıxardırsan, itlərin e, yəni yolun kənarında hansısa bir nəsə bir şey eləyirsə, onu o kağızlarla götürüb o zülk onu atmaq lazımdır. İndi isə mən öncəki videolarımda qeyd elədiyim kimi yəqin ki izləcilər öncəki videolarda görüb o bir çay çəkmişdim. Ağ ağ çayı, çayın adı ağa çayıdır. Və o çayın o çayda böyük bir tarixçə yaxır çayın yaranması tarixi yox. O çayda baş verən bəzi şeylər var. Mən də onu sizə aydınlıq gətirəcəyəm inşallah. birlikdə gedək. Orda mən sizə hər şeyi başa salacağam inşallah. Əgər nə baş verdiyini öyrənmək istəyirsinizsə izləyin birliktə görəcəyik. Bəli, hal-hazırda mən burdayam, dediyim nöqtədəyəm. Oranı, yəni bura gələn zaman e, bu məsafəni mən video çəkmədim. Ona görə ki, qadağan olunmuş hesab olunur. Çünki bura e, tarixi bir sir olduğuna görə bu dövlətə xəyanət kimi nəzərdə tutulur. Necə ki, yəni hərbi sir e, gizli qaldığı üçün bu da bir hərflə bağlı bu dövlətin bir sirridir. Hal-hazırda təbii ki, burada elə şeylər yoxdur. Amma hər halda mən burada yaşadığım üçün e, bəzi suallarla qarşılaşmaq istəmirəm. Hə, deməli bu nədir? E, i̇lk öncə kim abunə olmayıbsa abunə olmağı xahiş eləyirəm ki, maraqlı Almaniyadan maraqlı olan e, xəbərlərdən xəbərdar olsun ortunlar. Deməli, əgər kiminsə e, maraqlı kim kim üçünsə, nə sə Maraqlı bir video lazımsa çəkmək üçün kiminə maraqandırırsa mən onlar üçün o, o xahişini yerinə yetirə bilərəm, çalışdığım qədər. Hə, evet, deməli bu arada mən sizə görün sizə göstərə bilərəm yoxsa yox. Deməli e Burada 2 dənə ördək vardı. Mən onu sizə göstərmək istirdim, amma onların görünməsi biraz çox uzaqdadılar, yəni. Amma çalışdığım qədər görünmürəm mən. Yani. Yəqin ki, nə qədər yaxın olduğunu sizə bilmirəm. Aqri ağacın üstündə biri də o yerdə, köçəl övdə yaşılbaş ördək deyilir. Yanı yəni, menlə onların arasında belə deyək, uzaqbaşı 30 metr məsafə ola bilər. Heç bir qorxusu yoxdur insanlardan, çünki insanlardan heç bir şiddət görmür bucə heyvanlar. Belə. Keçək bu məsələyə. Deməli, burada 41-45-ci ildə e, müharibə dövründə İngilislər ruslarla birləş, e, birləşdikdən sonra İngilislər e, arxa tərəfdən hücuma keçir. Almanların burda, bax bu dağıdılmış meşədə, bu meşənin içində dağ var. O dağın içində bunların hərbi bazası olub. Çünki bildiyiniz kimi, baxın, burda bir dənə yaşayış yeri yox. Çöllük, düzənjaclıq, heç bir şey yox. Deməli, e, burda bunların hərbi bazası olub. Bu çayın üstündə e, deməli böyük bir körpü olub. Deməli, e, mən sizə indi göstərim, o çayın o qırısı kənarında beton görə bilərsiz. Böyük, yəni qalın dəmirlər görə bilərsiz, bax. Onun o tərəfində beton hardasa bir 40 metr belə uzunluğunda beton hasarla. Beton hasarla belə ağlanır. Yəni bu o zamanlar burada böyük bir körpü olub. Yəni o körpünün bir üzü o tərəfdə, bir tərəfi də mən sizə göstərim. Bax burada. Bax mənim durduğum yerdə bax görürsüz, bax burada beton hissələr var. Amma belə sizə göstərib. Belə göstərəm sizə. Deməli bu körpü hərələ onurmuş. Bu çörpü deməli hərbi sursatların, hərbi texnikaların o dağın altından döyüş nöqtələrinə ötürülməsi rolunu daşıyırdı. İngilislər 1943-cü ildə deməli ruslarla hansı vaxtda tarixdə anlaşmasını onun o dərəcədə dəqiq sizə deyə bilmərəm. Amma 1943-cü ilin on aylarında inglislər almanlara arxa tərəfdən hücum açdıqdıqda mən bu yerin adını dəqiq sizə söyləyə bilmərəm çünki bu hərbi sir saxlandığı üçün mən burada e, yaşadığım üçün mən istəmirəm ki, burada hansısa bir e, yenə də suallarla rastlaşındı. Deməli, e, burada inglislər gəldiyini, arxadan hücum elədiyini, ruslarla anlaşmasını, anlaşdığını bildikdə almanlar bu çörpünü özləri patdatdılar. 1943-cü ilin ee ikinci yarısında. Bu çorpu patlayır və bu çorpu belə bu suyun içinə düşür. Bu şəkildə, yəni bunlar bu şəkildə izi itirirlər. Məsələn, suyun o tərəfi görürsüz sakit qalıb, bu tərəfi bax belə bir şey. Yəni bu çorpudu lay şəkildə çorpunun qalınlığı təxminən hardasa 40-45 sm qalınlığında olan bir beton parçasıdır vəçə də bir yarım metrdən artıq bir beton parçasıdır. Təxminən belə bir şey bu çörpü axılı suyun içinə və iz itir. Ondan sonra da bunlarda heç bir, yəni öz silahı ilə belə deyək də, yəni öz e, sursaqları ilə özlərinə qarşı çıxmırlar. Bu arada ördəklərin sayı 6-ya çatdı. Bu qədər. Sağ olun. Özünüzə yaxşı baxın. Paylaşmağı unutmayın. Hələlik.